Pirallahı rayonunda Heydər Əliyev Fondunun dəstəyi və Pirallahı rayon icra hakimiyyəti və Yeni Azərbaycan Partiyası Pirallahı rayon təşkilatının birgə təşkilatçılığı ilə 1 oktyabr Beynəlxalq Ahıllar Günü münasibəti ilə tədbir keçirildi. Əvvəlcə Heydər Əliyev Fondunun Pirallahı rayon icra hakimiyyətinin və Yeni Azərbaycan Partiyası Pirallahı rayon təşkilatının hazırladıkları bağlamlar ahıllara paylanıldı. Pirallahı rayonunda yaşayan ahılların, idarə, müəssisə və təşkilat rəhbərlərinin iştirakı ilə keçirilən tədbiri giriş sözü ilə açan Pirallahı rayon icra hakimiyyətinin başçısı Vasif İmanov ölkəmizdə ahıl insanlara göstərilən dövlət qayğısından danışdı. BMT Baş Məclisinin 1992-ci ildə qəbul etdiyi ahılların müdafiəsi ilə bağlı qətnaməyə əsasən 1 oktyabr Beynəlxalq Ahıllar Günü kimi təsis olunmuşdur. 1993-cü ildən başlayaraq hər il oktyabrın 1-i Respublikamızda Beynəlxalq Ahıllar Günü silsilə tədbirlərlə qeyd edilir. Məqsəd ahıl vətəndaşların sosial problemləri ilə tanış olmaq, ehtiyaclarını müəyyənləşdirərək imkanlı müəssisələr, təşkilatlar və qeyri-hökumət təşkilatları ilə birlikdə əməli tədbirlər görməkdən ibarətdir. Azərbaycan dövləti tərəfindən ahıllara həmişə xüsusi diqqət və qayğı göstərilir. Xalqımızın ümumili lideri Heydər Əliyev 2001-ci il iyunun 22-sində ahıllara sosial xidmət haqqında qanunu imzalamışdır. Qanuna əsasən ölkədə 70 yaşına çatmış vətəndaşlar, habelə Azərbaycan Respublikasında daimi yaşayan əcnəbilər və vətəndaşlığı olmayan şəxslər ahıl hesab olunurlar. Azərbaycanda ahıllarla bağlı milli və ümumbəşəri dəyərlərə söykənən dövlət siyasətinin əsası məhz ümummilli lider Heydər Əliyev tərəfindən qoyulmuşdur və son 15 ildə Prezident İlham Əliyevin layiqli səviyyədə davam və inkişaf etdirdiyi bu humanist siyasətin əsasında ahıl vətəndaşların sosial vəziyyətinin yaxşılaşdırılması, onlara dövlət qayğısının artırılması, maddi və mənəvi tələbatlarının ödənilməsi dayanır, deyə Vasif İmanov bildirdi. Yeni Azərbaycan Partiyası Pirallahı rayon təşkilatının sədri Hikmət Şikarov çıxışında Azərbaycan Respublikasının birinci vitse-prezidenti Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevanın ahıl insanlara qayğısından danışdı. Həqiqətdə ahıllara hörmət və qayğı hər bir bəşər övladının daxilindən gələn əxlaqi dəyərdir. İnsanın qocalıq dövründə heç nəyə qadir olmadığını düşünmək isə səhv yanaşmadır. Lap qədim zamanlardan ağsaqqal, ahıl insanlar ən hörmətli müdrik adamlar hesab olunublar. Azərbaycanın birinci xanımı Heydər Əliyev Fondunun prezidenti, Azərbaycan Respublikasının birinci vitse-prezidenti Mehriban Əliyeva da ahılların ən böyük qayğı keşidir. Azərbaycanın birinci xanımının təşəbbüsü ilə fondda ahıllar müharibə veteranları ilə görüşlər keçirilir, onların qayğı və problemləri öyrənilir, sağlamlıq imkanları diqqətdə saxlanılır. Tədbirdə Yeni Azərbaycan Partiyası Pirallahı rayon təşkilatı Gənclər Birliyinin sədri Rüfət Əhmədov gənclərin ahılların həyat təcrübəsindən yararlandıqlarını vurguladı. Pirallahı rayon Ağsaqqallar Şurasının sədri Fazil Məmmədov çıxış edərək yaşlı insanlara göstərilən dövlət qayğısına görə ölkə rəhbərliyinə təşəkkürünü bildirdi. Rəsmi hissənin sonunda bir qrup ahıl insan Pirallahı rayon icra hakimiyyəti və Yeni Azərbaycan Partiyası Pirallahı rayon təşkilatının fəxri fərmanları ilə təltif olundular. Tədbir Vaqif Mustafazadə adına Mədəniyyət Mərkəzinin Köhnə Bakı ansamblının solistlərinin ifasında mahnı və rəqs nömrələri ilə davam etdi. Könül Əliyeva, Orxan Vahidoğlu, Samir Paşayev, İki Sahil TV.